Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyirli olsun. Çox gözəl bir həyət evini sizə təqdim edirəm. Yəni videonun əvvəlindən də gördüyünüz kimi əsl bağlı, bağçalı, bir çox alıcının axtardığı tipdə çox gözəl bir evdir. Həyətində maşallah olsun, nə ağacı istəsəz var. 6 sot 20 kvadrat torpaq sahəsində inşa edilib. Ünvan Abşeron rayonu, Masazır qəsəbəsi, Masazır məscidinə yaxın yerdə, yəni marşrutdur, məktəbdir, marketlərdir. Bu evin tam yaxınlığındadır. Masazırın mərkəzi hissəsinə çox yaxın yerdədir, içəri yerlərdə deyil. Yəni belə bağlı, bağçalı evlər satışda az-az hallarda olur. Qeyd edim ki, həyətə heç bir pəncərə baxmır. Şəxsi tikili bir evdir, illərin evidir. Təcili olaraq satılır. Qiymət də dəyərli izləyicilər çox ucuz bir qiymətdir. Burada torpağın sotunu bilənlər bilir ki, hansı qiymətdədir. Yəni içəri yerlərdə olan evlərlə müqayisə etməyin. 6 sot 20 kvadrat torpaq sahəsinin inşa olunub, geniş 3 otaqlı, ipotekaya yararlı, evin də torpağın da kupçası olan bir evdir. Diqqətlə baxın dəyərli izləyicilər, sizə evi dolğun şəkildə izah edəcəm. Kommunalları qazdır, sudur, işıqdır, kanalizasiyadır, təbii ki var. Burada həyətində belə bir əl damsıdır, toyuq cücə üçün hindi. Həyətində də maşallah olsun, narından tutundan, üzümündən tutmuş, nə istəsəz var. Keçək, baxın, həyətin bu hissəsində sizlərə təqdim edim. 2-3 maşın tam rahat şəkildə həyətə daxil ola bilir. 2 maşınlıq baxın bu hissədə qaraj yeri var. Paket kupçadır dəyərli izləyicilərimiz. Ev yerdən 2, 4, 7 daş kürsüdə və burada belə bir teras məqsədi ilə düzəldilmiş bir hissədir. Buranı istəsəz bağlayıb otaq kimi də edə bilərsiniz, cam balkon kimi və yaxud da ki, buranı belə də saxlamaq imkanı var. Masazırda yola yaxın yerdə 535 nömrə marşrut xəttindən 15-20 metr məsafədə yerləşir. Məscidə yaxın yerdədir, paket kupçadır. Çox gözəl şəxsi tikili bir evdir. Qiyməti də əvvəlcədən vurğulayım ki, evimizin qiyməti 110 min manat start qiymətdir. Deməli, həyətdə yerləşir burada ilk öncə mən sizə təqdim edim. Sanitar qovşağı, tam təchizat. Şəxsi evdir dəyərli izləyicilər. Həm bağ evi kimi, həm də 4 fəsil həyət evi kimi istifadə edə bilərsiniz. Çox mükəmməl bir təklifdir. Evdə təmir, yəni köhnə təmirdir, amma normaldır. Yəni yaxşı qalıb təmiri. İstəsə təmiri yeniləyə bilərsiniz. Yəni bundan sonra maksimum bura 3000, 5000 xərc çəksəz, bu ev çox gözəl təmirli bir ev olacaq. Yəni təmirdən də gördüyünüz kimi köhnə təmirdə, amma yaxşı vəziyyətdə qalıb. 110 mindir qiyməti dəyərli izləyicilərimiz. Otaqların hamısı geniş, işıqlı, çox əla. Burada yerləşir bizim birinci otağımız, yataq otağı. Və burada da digər bir yataq otağı yerləşir. Otaqların hamısı çox böyükdür dəyərli izləyicilər. 110 min manat start qiymətdir. Təcili olaraq satılır. Yəni həyətə önəm verən müştərilər üçün çox mükəmməl bir təklifdir. Təmir də gələcəkdə istəsəz yeniləyə bilərsiniz. Bu vəziyyətdə də yaşamaq olar. İnternetinə kimi var. Və burada da bizdə yerləşir mətbəxi. Dəyərli izləyicilərimiz, əla təklifdir, paket kupçadır, mükəmməl bir evdir. Yəni yerləşmə yerinə görə, torpaq sahəsinə görə, bağına, bağçasına görə mükəmməldir. Təmiri nəzərə almaq olar. Buna görə də qiyməti 110 min manatla satışa çıxarılıb. Burada torpağın minimum sotu 15-20 min manat arasında dəyişilir. İzlədiyiniz üçün sağ olun, salamat qalın.